Nazir həm də briefingdə onu qeyd elədi ki, yuxarı siniflərin dərsə gəlməyi ilə bağlı həm də metroların açılmaması buna səbəbdir. Sizcə başqa alternativ yoxdurmu? Yəni belə çıxır ki, metro açılmasa yuxarı siniflər təhsildən kənar qalacaq. Bilirsiniz, bu yanaşmada mən fərqli bir düşünərdim. Çünki ibtidai siniflər də metrodan istifadə edərək tədris prosesi cəlb edirlər. Yəni rəqəmlərə biz konkret baxsaq, ölkə üzrə ibtidai siniflərin, yəni 1-ci 4-cü siniflərin sayı 640 mindir. Nəzərə alsaq ki, ölkədə şagird sayı 1,6 milyondur, yəni 1 milyon 600 mindir. Onun artıq 600 mini tədris prosesinə qoşulacaq. Yerdə qalır 1 milyonu. Yəni 640 min insanın hərəkəti olmağı demək, birisi nə deməkdir? İtiraf edək ki, ibtidai sinif şagirdləri məktəblərə heç də təhkik etmirlər. Xüsusən bizim ibtidai siniflərimiz, birinci sinifə gedən ibtidai siniflərdən söhbət gedir ki, onların sayı 165 mindir. Bu qədər şagird hərəkət edirsə, hərəsi yanında ən azı bir valideyn gedir. Bu da 330 minə yaxın insanın hərəkət etməsi deməkdir. Bir mənalı şəkildə mən bunu metrolarla əlaqələndirməzdim. Hesab edirəm ki, metronun açılması bütün təhsil pillələri üçün, hətta birinci siniflərin belə fəaliyyətinə icazə verəcəksə, onda da açılmalı idi. Çünki yoluxma nə zaman baş verir? Mən düşünürəm ki, bunun tədqiqatı aparılmalı idi. Biz baxaq, oktyabrın 15-nə qədər olan rəqəmlərə görə 49 məktəbdə, 65 sinifdə yoluxma halları baş vermişdi. Yəni, şagirdlər arasında hətta bu hal baş vermişdi. Ona görə ki, şagirdlər, xüsusən ibtidai sinif şagirdləri, evlərin yanında məktəblərə getmirlər. Gəlin Bakı şəhərindəki rəqəmlərə baxaq. Bakı şəhərində 1-ci sinifə 48 min şagird gedir. Və bunlar 320 məktəb arasında bölünür. Bu o deməkdir ki, hər bir məktəbə kifayət qədər böyük sayıdə, hətta Bakı şəhərində elə məktəblər var ki, orada hətta 1200 nəfər, 1300 nəfərə yaxın uşaq 1-ci sinifə gedir təkcə. Bu A, B, C, D, E, F sinifləri də var, hətta bəzi məktəblər var. Azərbaycan bölməsində var, Rus bölməsində var. Bu qədər şagird hansı yolla məktəblərə gedir? İctimai nəqliyyatdan istifadə edirlər və biz bilirik ki, bu günləri artıq, belə deyək, yanvar ayının 25-dən bütün demək olar ki, sahələrin fəaliyyətinə icazə veriləcək, fevralın 1-dən ictimai yaşayış obyektləri, restoranlara da icazə veriləcək. Bu o deməkdir ki, bizim şagirdlərimiz məktəblərə gəlmək üçün avtobusdan, ictimai nəqliyyatdan istifadə edəcək, bu da sıxlıq yaradacaq. Bunun aradan qaldırılması üçün school buslar, yəni məktəblə avtobuslar təşkil edilməlidir. Konkret xəttlər üzrə, misal üçün. Necə ki, özəl məktəblərdə biz bunu görürük. Bəli, biz bunu çox düzgün gedirsiniz. Hal-hazırda ölkədə 90-dan çox özəl müəssisə var, təhsil müəssisəsi və onlar artıq məktəblə avtobuslardan istifadə edirlər. Düşünürəm ki, Bakı Nəqliyyat Agentliyi və digər belə deyək, dövlət qurumları Təhsil Nazirliyindən öncədən proqnozlaşdırmaqla şagirdlərin daha çox hərəkət istiqaməti üzrə marşrutlar müəyyənləşdirməlidirlər ki, o avtobuslarda yalnız belə deyək, şagirdlər minib düşə bilsinlər. Təbii ki, ödənişsiz olaraq. Və yaxud da ödənişli də olsun, onsa ictimai nəqliyyatdan istifadə edirlər. Bu, fevral ayın 1-dən fəaliyyətə icazə vermə, şagirdləri potensial daşıyıcıya çevriləcək. Çünki onlar sıx nəqliyyata minəcəklər, hər hansı bir yoluxmuş şəxs belə deyək, nəqliyyatın bir hissəsinə toxuna bilər, onlar həmin yerə əllərini vuracaqlar, çantalarını. Biz də nəzərə alaq ki, onlar uşaqdır, yəni bunu daha dərindən dərk edirlər. Biz bilirik ki, uşaqlar yoluxmur, amma onlar potensial daşıyıcılardır və evlərə gedəcəklər. 640 min insanın hərəkəti adi gəlməsin. Heç də bütün şagirdlər evlərinin yaxınlığındakı məktəblərə getmirlər. Xüsusən rayon yerlərində şagirdlər bir kənddən başqa bir kəndə gedirlər oxumağa və bunlar uzun bir yol gedirlər. Nəzərə almaq lazım ki, fevral ayıdır, havalar soyuqdur, digər xəstəliklər də var. Bunların qarşısını almaqdan ötürü eyni zamanda təhsilin əlçatanlığının təmin edilməsi üçün inanıram ki, fevral ayının 1-nə qədər dövlət qurumları məktəblə avtobuslarını təşkil edəcəklər. Ən azından havalar isilənə qədər və yaxud da ki, digər nəqliyyat bərpa edilənə qədər bu təmin edilməlidir. Mən inanıram ki, fevral ayının 1-də eyni zamanda metrolar da açılacaq. Yenə də deyirəm, biz gözləməyək ki, universitetlər açılsın, 5-ci, 9-cu siniflər açılsın. Başa düşmədim. 5-ci, 9-cu sinifin açılmağı ilə metronun açılmağı nə dəxli var ki? Yəni, 1-ci sinifdə insandır və bu da potensial həmin məktəbə gedir. Əksinə, mən sizə bir rəqəmi qeyd edeyim ki, 5-ci, 9-cu sinifdə təhsil alanların sayı ilə 1-ci, 9-cu sinifdə təhsil alanların sayında kəskin fərq var. Baxın, 1-ci, 4-cü sinifdə təhsil alır 640 min, amma 5-ci, 9-cu sinifdə isə 400 min şagird var. Yəni, bu ciddi bir rəqəmlərdir, ciddi bir fərqdir. Ona görə mən düşünürəm ki, qərar qəbul edən zaman reallıqları da qiymətləndirmək lazımdır. Fevral ayın 1-də mütləq şəkildə metrolar açılmalıdır ki, digər ictimai nəqliyyatın da yükü azalsın. Yəni, əgər biz məktəblə avtobuslarını təşkil edə bilmiriksə, metroları açaq, digər insanlar, sərnişinlər metrolardan istifadə eləsin və yekun nəticədə avtobusların yükü azalsın. Məktəblər açmaqla digər nəqliyyat növlərinin hər birinin fəaliyyətinə icazə vermək lazımdır.